Nənə, paxlava yeyirsən? Kim eləyib paxlava? Aha, bunda evdən xəbəri yoxdur ya qız. Mən eləmişəm də Mehbarə xala, 2 gündür daha qolum quruyub xəmir yoğurmaqdan, görmürsüz? Yo, qızım, görmürəm, çoram. Adam özü elədiyi şey deməz. Özü mənə bax görüm, bu paxlavaya xəmir vururlar. Aha, bu nə danışırsan? Yo, Mehbarə xala, indi imkan yoxdur deyə xəmir vurmuşuq da. Neysə, nənə, sən yemirsən, mən yeyim də. Niyə yemirəm, bala, yeyərəm. Bəs nə oldu? 70-60 50-dən danışırdınız, bir dənə qalır paxlavası. Mama da deyir ki, bayram üçün saxlamışam da, bayramda qoymaq üçün. Yaxşı eləm, həmə-məmə şeylər bilər. Dadı yoxdur az bunun. Mama, sən paxlavava deyir, dadı yoxdur. Eşidirəm, aydın. Bu evdə hər eşitdiyimə cavab versəm, gələm onda nüşabı ölsün. Bir dənə görmədim, bir bayram günü bu qızın ağzından xoş söz çıxsın. Ay Allah, bir dənə səbir ver, səbir ver. Ata gəl, qapını açın. Yo, deyən bax üzümə, ged aç da. Kömək eləyin, daha qız al bu əlimdən. Övücən, sənin ki, çoxluğu burada sünüş alıb gətirdim, qırıcın çıxdı, qoy yerə onu. Ay qız, daha bir dəfəli aldım da, 19 litrliyi daha işlət günən. Çimin. Soğuk tulkasını tullamayə, şoraba zat qoyarıq, həm ama? Gözləməyə, bax, yaxşılığın savaba yazılsın. Sırazı dalıcın söyüdü tözü, yaxşı? Hə, yaxşı, bir dənə çay oradan ver. Ha, bu nədir? Ha, acıb daxtı. Südabə eləyər, hə, bu, hə? Həm ama, südabə eləyir. Bax, belə bir çayda var, etibar. Beləsi də var. Bundan da var. İndi seç də. Gönül qəlinin üçün azı yaxşıdır. Onu seç. Mənə nərbiləndirmə. O qayran vaxtı. Gic oğul. Bəsi də. Niyə səbəşsə nə bu? Bunda dəyən yeri yaxındır. Bir dənə deyəcədin ki, südabə eləməyib südabə. Düzmürəm ama. Südabə eləyib südabə. Nüşabə belə şey eləyə bilmir. Südabə eləyib. Ay, deyirəm də. Ay, qız 19 litr deyir. Mən bu neyinim bu qədər suyu? Bəlkə litr-litr yığım, bir litr-litr aparkına qonşuları paylaşın, hə, aydın. Aydınlıqdır su. Ey, mənə xalım yoxdur, qalıb da işlədər idi. Qapıdır. Kimdir? Sırazı açmaya qapını, soruş kimdir? Papaq atdılar, mama. Amma qapıya qoymadı, gic kimi üzümü atdılar, bundan başa düşmür. Bu tupoy Çingizin papaqıdır, onca heç nə qoymaram onun üçün. Açın da qapını, südavə deyilər. Çingiz südabənki dövür. Açıram, açıram. Onlar görünə yaxşı yadını saxlayıb, Çingiz südabənki dövür. Sürpriz. Aa, salam mələkim, bayram mübarək. Bayramınız mübarək, qızım. Allah canınızı sağ eləsin. Bayramınız mübarək. Aa, Çingiz gəlməyib biz. Bəb, Çingizin papağı dağ. Ay, yo, özüm Çingizin papağı ilə atdım ki, sizə gələ bilim. Necə eləmişim? Görəmə, çox fikirləşmişsən, deyəsən bu variant. Gör, belə heç vaxt belə gəlmirdin, naq. Hələ həftə 8 günü buradasan. Əcəb eləmişsən, südü, başımızın üstündə yer... Utanıram oca söz deməyə. Yox, başımızın üstündə yerin ola bilərdi. Bəlkə də olar, amma onun üçün... Başa düşdüm? Ha. Mama, nə deyirlər? Elə bir söz var, hə? Mən bilmirəm, ay oxu, mən bilmirəm. Xoşun gəl südabədən üzünə dinəndə. Mən bilsəydim, qan düşücək, heç gəlməzdim, ay qız. Etibar, arada apar, nüşabən həkimə göstərib, nərildir hər gün bu mənə üçün.